Fatmeyi Zəhra zikrini deməyin vaxtı, namazdan sonra zikir. Min rəkət namazdan daha üstün İmam Sadiq əleyhissalam buyurdu. Həzrət Fatmeyi Zəhra əleyhissalam zikri mənim yanımda hər gündə hər namazdan sonra min rəkət namazdan daha üstündür. Bağışlanmaya səbəb olur. İmam Sadiq əleyhissalam buyurdu. Hər kəs vacib namazdan sonra Həzrəti Zəhra əleyhissalam zikri ilə 100 dəfə Allah Taalanın zikrinə məşğul olsa və onun ardınca La ilahe illallah desə, Allah Taala onu öz məğfirətinə bağışlanmaya aid edər. Namazın rədd olması. Əllama Müqərrəm deyir, bu zikir barədə o qədər deyilib ki, hətta Allah Taalanın haqqı vardır kamil şəkildə və bütün şəraitlərlə yerinə yetirilmiş, lakin Fatmeyi Zəhranın əleyhissalam zikri deyilməmiş bir ibadəti sahibinə qaytarsın və ondan qəbul etməsin. Paç imamlar əleyhimussalam bu barədə buyurmuşlar. Zikri olmayan namaz sahibinə qaytarılır. Çünki ibadət Həzrəti Zəhra əleyhissalam zikri ilə birlikdə bəzəkli bir paltar kimidir ki, paltar bəzəksiz və zinətsiz bəyənilmir. Zikirdə davam. Həzrəti Zəhra əleyhissalam xidmətçi almaq üçün Peyğəmbərin yanına gedən zaman Əziz Peyğəmbərimiz sallallahu əleyhi və alihi ona buyurdu. Ey Fatimə, sənə bir şeyi əta edirəm ki, xidmətçidən dünya və dünyada olanlardan daha üstün olsun. Namazdan sonra 34 dəfə Allahu Əkbər, 33 dəfə Əlhəmdülillah, 33 dəfə Sübhanallahı de və onu La ilahe illallah ilə tamamla. Bu iş sənin üçün istədiyindən dünya və dünyada olan şeylərdən daha yaxşıdır. Onda Həzrəti Zəhra əleyhissalam hər namazdan sonra bu zikrə davam etdi və ona mənsub oldu. Yatan zaman zikir demək, xidmətçidən daha yaxşı. Əmir əl-Möminin əleyhissalam buyurdu. Həzrət Fatmeyi Zəhra səlamullahu əleyhə Rəsulu Əkrəmin səllallahu əleyhi və alihi yanına getdi və ondan bir xidmətçi istədi. Allahın Rəsulu səllallahu əleyhi və alihi buyurdu, görəsən sənə bir şeydən xəbər verməyim ki, sənin üçün xidmətçidən daha yaxşı olsun. Yatan zaman 33 dəfə Sübhanallah, 33 dəfə Əlhəmdülillah və 34 dəfə Allahu Əkbərdir. Yatan zaman zikir demək, İmam Sadiq əleyhissalam buyurdu. Hər kəs gecəni Fatimə əleyhissalamın təsbihi ilə başa vursa, yatan zaman təsbih desə, Allahı çox xatırlayan və zikr edən kişilər və qadınlar zümrəsindən olacaq. Gündəlik vacib namazlardan sonra edilən yüzlü zikirlər, sübh namazından sonra edilən zikirlər. İmam Rəza əleyhissalam buyurur, sübh namazından sonra 100 dəfə deyin, Bismillahirrahmanirrahim. Lə həvlə və lə qüvvətə illə billahil əliyyül əzim. İmam Rəza əleyhissalam buyurur, hər kim hər gün sübh namazından sonra Ya Əziz adını 41 dəfə imanla, xalis niyyətlə, Allaha diqqət edərək və onun zikrinin mənasına diqqət edərək deyərsə, xəlqə möhtac olmaz. İnsanlar arasında əziz və kərəm sahibi olar. 100 dəfə salavat demək, Allahümmə səll ələ Muhammədin və Ali Muhammed. Hacətin həyata keçməsi üçün və sübh namazından sonra hüzur əldə etmək üçün Ya Hədiyəl Müzillin zikrini 70 dəfə deyin. Hər gün Ya Hüvə zikrini 1000 dəfə deyin. Hər gün sübh namazından sonra əlinizi sinənizə qoyaraq 70 dəfə Ya Fəttah deyin. Hər gün sübh namazından sonra hafizəni gücləndirmək üçün bu zikri deyin. Günahların bağışlanması üçün hər gün sübh namazından sonra Əl-Əf zikrini 41 dəfə, Əl-Əziz zikrini 41 dəfə deyin. Hər namazdan sonra
Rəhmanu Rəhim zikrini 298 dəfə deyin. Zöhr namazından sonraki zikirlər. Hər kim zöhr namazından sonra 100 dəfə Ər-Rafi zikrini deyərsə, Allah onun dərəcəsini ucaldar. Əsr namazından sonraki zikirlər. Həzrəti Zəhra əsr namazından sonra belə dua edərdi. Əsr namazından sonra 40 dəfə deyin. Ya Rəhmanu dünya və axira. Məğrib namazından sonraki zikirlər. İmam Əli əleyhissalam buyurur, hər kim sühv və məğrib namazından sonra 7 dəfə bu zikri deyərsə, Allah 70 növ bəlanı ondan dəf edər. Bismillahirrahmanirrahim və la həvla və la quvvətə illa billah əliyyul əzim. İmam Kazım əleyhissalam buyurur, hər kim sühv və məğrib namazından sonra qalxmazdan və kiminləsə söhbət etməzdən əvvəl bu ayəni oxuyarsa və ardınca deyərsə, Allah onun 100 hacətini yerinə yetirər, 70 hacətini dünyada və 30 hacətini axirətdə, İşa namazından sonraki zikirlər, ağır hacətlərin yerinə yetməsi üçün Cümə gecəsində İşa namazından sonra bu zikri 1201 dəfə demək lazımdır. Hər kim bu zikri çoxlu deyərsə, Allah onu övladı üçün qoruyar. Fərəc duası. Bağışlayan və mehriban Allahın adı ilə. İlahi, bizim bəla və müsibətlərimiz böyüdü və bizim çarəsizliyimiz çox aydınlaşdı. İşin üstündən pərdə götürüldü və ümidim ümidsizliyə çevrildi. Yer bütün genişliyinə baxmayaraq bizə daraldı və səmanın rəhməti bizdən əsirgəndi. Yalnız sənsən bizim kömək və yavərimiz. Bizim şikayətlərimiz səndədir. Hər bir çətinlik və asanlıqda yeganə arxalandığımız sənin lütfündür. İlahi Məhəmməd və onun əhl-i beytinə, İlahi Əmrin xilafət məqamının sahiblərinə salavat göndər. Bizə onların itayətini vacib etdin və bununla onların məqamını bizə tanıttın. Belə isə onlara xatir, bizə fərəc və genişlik ver. Özü də onu heç tez və yaxın. Bir göz qırpımında və ya ondan tez bir zamanda əta et. Ey Məhəmməd və ey Əli, ey Əli, ey Məhəmməd, mənə kifayət edin. Həqiqətən siz kifayət edənsiniz, mənə kömək edin. Həqiqətən siz mənim kömək edənimsiniz. Ey mənim Mövlam, ey sahib-i zaman, fəryada yetiş, fəryada yetiş, fəryada yetiş, məni dərk elə, məni dərk elə, məni dərk elə, elə bu an, elə bu an, elə bu an. Tezliklə, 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 ey mehribanların mehribanı, Məhəmməd və onun paç əhl-i beytinə xatir.